Peygamberimizin çocuklarla ve gençlerle iletişimi nasıldı? Peygamber Efendimiz gençlere hangi sporları tavsiye etmiştir? Peygamberimiz ne yaptıklarında gençlere nasıl davranmıştır? Peygamber Efendimiz hiç günah işlemiş midir? Çocuklara öğretecek gerekler nelerdir? Profesör Doktor Mustafa Karataş'ın röportajı yarın Kanal 7'de. Selamünaleyküm. Akşamınız xeyir. Agarot sezonu başladı. Ben hazırlaşmışam agarota. Agarotda işlemeye hazırlaşmışam. Bakın. Bütün hamısı toxumdur. Çoxunu da hiç adlarını bilmirəm. Valvers'ten görüb zakaz vermişəm. İnşallah görək nə çıxacaq. Hələ yarısı torba doludur. Hamısını çıxartmamışam. Düz 5 minlik toxum almışam kızlar baxın. Zərdə, pazı, salat, şpinat, bunlar baziliklərdir. Gene zərdələrdir. Ukrop, petruşka, salat, xiyarlar. Pomidorun yarısını səpmişəm, yarısı qalıbdır. Gələni səpərəm. Gözəlliyinə baxın. Rozlu çivet. Bu da qara retkadır. Bu ürəyə deyirlər xeyri var. Öz ürəyə xeyri var. 2-3 baska almışam, səpəcəm inşallah görək. Ətər olacaqdır. Bu da deyəsiz nə otudur. Bax bu da çeremşadır. Bəlkə bilən bilir. Bu çeremşiyi pencərzat kimi qəşək. Biraz da şavelə oxşuyur. Amma adı çeremşadır. Bunun yaxşı sapılcada qızardırsan yumurtalı zadı çox qəşək dadlı olur. Sağ olsun qızım örgədib bunda. Alıb da hər il səpirəm. Düzdür bu qədər alıb yığmışam. İndi bunu səpmək, toxalamaq, sulamaq. Baxın nələr almışam, nələr. Bu tərə toxumudur. Armiyanskidir. Düzdür, Armiyanskidir adıdır. Bağışlayın, almışam. Məndə var tərə toxum. Bu gözəl olur ona görə. Oradan gəlib Viber'dən zakaz vermişəm. Bu da turupdur. Uzun sort turupdur. Peres oxşur turupdur. Bax, turup neçə cür sort turuplardır. Çox olmalıdır. Bu prostoy başqalar. Bunlar ucuz almışam. Bunlar hamısını Viber'dən zakaz vermişəm. Tak что bax. Bəlkə də ki 50'dən çox 50-60 başqa toxum var burada. Bunun hamısını səpəsiyəm.